olmalıdır. Mən şəxsən tanıdığım digər partiyaların bir neçə sözü var ki, onlar pul verməyib deyə partiyalar onlara arayış vermir. Onlar hələ də düşərgələrdə qalırlar, hansı ki onların həqiqətən mübarizəsi var. Azərbaycanda bir sıra partiya və şəxslərin adı siyasi mühacir hallərində hallanır. Belə ki, həmin partiya və şəxslər mühacirliyə getmək istəyən şəxslərə pul müqabilində saxta sənəd vəsiqə verərək onlara Avropa ölkələrində mühacir həyatı yaşamaq üçün şərait yaradırlar. Bu alverlə məşğul olan xüsusi turizm, çap və nəqliyyat şirkətləri də mövcuddur. Qeyd edək ki, mühacirliyə getmək üçün minimal məbləğ 3000 manatdır. Bu məbləğ şəxsin ictimai nüfuzuna görə də dəyişə bilər. Ağ Partiya sədri Tural Abbas da bildirir ki, bu alverdən xəbəri var. Partiya sədri qeyd edir ki, bu kimi şəxslər siyasət üzərindən alver etməməlidir. Bilirsiniz, ümumiyyətlə bu mühacir alveri anlayışı son illər aktuallıq tapıb. Yəni əvvəl də var imiş, amma bu əvvəl elə bir səviyyədə imiş ki, yəni bunu şəxsən mən bir siyasətçi kimi daha xeyli sonralar belə bir biznesin, belə bir gəlir mənbəyinin olduğu belə deyə özüm üçün kəşf elədim. Ola bilsin mən saf imişam və yaxud da ki qarşıma çıxmayıb. Yəni mənim üçün ümumiyyətlə belə bir anlayış yox idi yəni ki. Amma mən bilən ilk zamanlar mühacirlər daha çox öz milli kimliklərinlə, güya ki məsəl üçün bunların əslində erməni var imiş və bu erməni millətin nümayəndəsi olduğu üçün Azərbaycanda yaşaya bilmirlər və yaxud da dini güya bunlar xristiyandır və Azərbaycan qatı İslam dövləti olaraq onlar yaşaya bilmirlər və yaxud da son zamanlar bəzi hətta cinsi orientasiyasına görə bəziləri güya ki bunların cinsi orientasiyasına görə bunlara təzyiqlər var və müxtəlif adlarına oturumlar alanlar var imiş. Amma bizim üçün maraqlı burada nüans nədir? Son zamanlar siyasi motivli mühacirlərin sayı artıb və mən şəxsən 2000-ci ildən partiya üzvüyəm və 2000-ci ildən proseslərdəyəm və bugün bir çox mühacirlər hansı ki indi efirlərdə, YouTube-da qarşımıza çıxır və görürsən ki, bunlar danışırlar biz mübarizə aparmışıq, əziyyət çəkmişik, həbslər olub, hansı ki biz heç birini tanımırıq. Yəni görməmişəm nə meydanlarda, nə məhbəslərdə, nə partiyalarda, nə aktivlikdə. Yəni 20 ildə eyni insanlar demək olar mübarizə aparır. Düzdür, gedənlərin içində həqiqətən də repressiyalara məruz qalanlar, mübarizə aparanlar var, amma sonradan məlum oldu ki, bu saxta mühacirlər ki, burada saxta müxalifətçilər var, bunlara xüsusi vəsiqələr, arayışlar, ərizələr, filanlar verilir və bunlar bunun vasitəsilə gedib orada oturmalılar. Bu məsələ dönəm-dönəm belə deyək də gündəmə gəlib və dönəm-dönəm müxtəlif partiyalar və şəxslərin adları hallanıb. Bəzən tutalım o partiyalara aid blanklarmış, vəsiqələrmi sosial şəbəkələrdə yayılıb, amma təəssüf olsun ki, nə konkret şikayət eləyən var rəsmi orqanlara, məsələn, öndə siz deyə bilərsiniz ki, insanlar var, amma o insanlar niyə rəsmi müraciət eləmir hüquq mühafizə orqanlarına, rəsmi ərzəyə niyə müraciət eləmir? Hətta bizim bəzi dostlarımız var Avropada, Amerikada, onlar deyir ki, burada onlarla insan var ki, bunları aldadıb bura göndəriblər, indi burada çöllərdə, küçələrdə qalıb insanlar. Yəni, bunlar ancaq şikayət eləməkdən çəkinirlər, qorxurlar və rəsmi demək olar ki, heç bir şikayət yoxdur. Və rəsmi şikayət olmadıqca və kiminsə fakt məhkəmə ittiham eləmədiysə biz deyə bilmərik ki, kimsə günahkardır. Amma təbii ki, biz də Azərbaycan cəmiyyətində yaşayırıq, biz də informasiya alırıq, kənardan, qıraqdan məlumatlar gəlir, özümüzün qarşımıza faktlar çıxır. Amma yenə qeyd edirəm, mən konkretləşdirmək istəmirəm. Bu sahə dövlətin nəzarətində olmalıdır. O partiyalar ki, saxta vəsiqələr, arayışlar satırlar, onlar da özlərini yığışdırmalıdır. İnsanların illərlə mübarizəsini biznes vasitəsinə çevirməməlidirlər. Unutmasınlar ki, bilirsiniz 21-ci əsr o qədər dünya o qədər qloballaşıb, o qədər yaxınlaşıb ki, artıq bu elə bir uzaq bir məsafələr yoxdur. Yəni insanlar saxta arayışlarını, vəsiqələrini çəkib sosial şəbəkələrə qoyarlar və bunun hüquqi qarşılığı olar. Mən burdan şəxsən öz partiyamız adına deyə bilərəm ki, biz bugünə qədər bir nəfərə belə olsun, saxta nə qarşılıqlı, nə qarşılıqsız heç bir arayış filan verməmişik saxta. Yəni, kimsə mübarizə aparırsa, bizdən öz mübarizəsi haqqında nəsə arayış istəyibsə, əgər onun mübarizəsi varsa, ona heç bir qarşılıq gözlənilmədən təbii ki, veriləcək onun hüququdur. Amma yox, kimsə gəlsin pul qarşılığında və yaxud da nəsə bir qarşılıqda bizdən saxta olmayan uydurma bir nələrsə istəsin, biz ümumiyyətlə belə müraciət olunmur. Şükür, yəqin xarakterimizi bilirlər. Həm də yəqin bazar artıq bilinir ki, bazarda kimlər
monopolist kimlərdir, kimlərin vəsiqələri, kimlərin arayışları Avropada daha qiymətlidir. Hətta məndə məlumatlar var ki, bəzi partiya sədrləri fəxr edirlər ki, bizim sənədlə Avropada rahat oturmalıdır, biz məhkəmədə filan. Yəni, bilirsiniz, bəzi sədrlər bir də görürsən, 2 gündən bir Avropadadır, heç bir əsas yox filan. Sonradan məlum olur ki, sən demə şəkil çəkdirmə, belə deyək, fotosessiyaya gediblər. Amma bilirsiniz, insanları aldatmaq olmaz, bu çirkin əməlləri yığışdırmaq lazımdır. Həqiqətən, onu hak edən mühacirlər ki var, onlara heç bir qarşılıq olmadan o arayışlar verilməlidir, o vəsiqələr olmalıdır. Mən şəxsən tanıdığım digər partiyaların bir neçə üzvü var ki, onlar pul verməyib deyə partiyalar onlara arayış vermir. Onlar hələ də düşərgələrdə qalırlar. Hansı ki, onların həqiqətən mübarizəsi var. Onların həqiqətən həmin bu demokratik düşərgədə mübarizə aparırlar və repressiyalara məruz qalıblar. Odur ki, məncə bu hüquq mühafizə orqanlarının işidir və sizin kimi araşdırmaçı jurnalistlərin işidir ki, araşdırasız faktlarla ortalığa qoyasız. Biz, bilirsiniz, bir müxalifət partiyası olaraq bu işlərə çox da girişə bilmirik. Niyə deyəcəklər ki, rəqiblərini zəiflətmək istəyirlər falan filan. Amma, bilirsiniz, haqq, ədalət hər şeydən üstündür. Əgər biz, şəxsən mənim qarşıma fakt çıxsa və mən görsəm bu həqiqətən faktdır, onu ictimailəşdirərəm də hesab da soruşaram. Çünki heç kim bu, belə deyək də, siyasi səhnəni alver bazar piştaxtasına çevirməməlidir, çevirə də bilməz. Və bir daha buradan elə sizin vasitənizlə həm insanlara xəbərdarlıq eləyəm ki, belə qanunsuz yollara əl atmasınlar, həm də partiya rəhbərlərinə məsləhət görürəm ki, belə ucuz, qanunsuz və doğrudan rəzil addımlar nəyin qarşılığında olur olsun, əl atmasınlar. İndi inşallah əgər faktlar olarsa, filan olarsa, təbii ki, biz mövqeyimizi bildirməkdən də çəkinməliyik. Çünki insanların mübarizəsi üzərindən, insanların alın tər üzərindən, insanların bu mübarizədə çürütdükləri ömür üzərindən alver eləmək olmaz. Alvericilərsə geçsinlər, kartoşkalarını satsınlar, soğanlarını satsınlar. Yəni, burada bu siyasət alver meydanı deyil. Tural Abbaslı qeyd edir ki, bu alverdən hüquq mühafizə orqanlarının xəbəri var. Lakin bir çox hallarda həmin partiya və şəxslər cəzasız qalır. Mən əminəm ki, xəbərləri var və əminəm ki, kifayət qədər faktlar da var. Çünki əgər siz, biz biliriksə, onlar bilməməyi biraz inandırıcı deyil. Amma bilirsiniz, ortada siyasi konyektura var deyə, bu siyasi müxalifət, iqtidar, mühacirət, bu anlayışlar var deyə, ola bilsin ki, hüquq mühafizə orqanları bu məsələnin siyasi yanlarından çəkinərək və yaxud da ki, ola bilsin, iqtidarın belə bir siyasi qərarı var ki, bu məsələni açıq ağartmayın. Çünki hansısa maraqlar var. Əks təqdirdə hüquq mühafizə orqanları üçün bu məsələləri aydınlaşdırmaq, gün işığına çıxartmaq, hələm bu qədər yazan varsa, bu qədər danışan varsa, çox asan və sadə bir işdir. Mən düşünürəm ki, burada siyasi maraqlar var və siyasi konyektura var deyə bu məsələlər məhkəmələrə qədər gedib çıxmır və yaxud araşdırma predmeti olmur. Əslində, mən bilən, Azərbaycanda cinayət işi açılmışdı və bir xeyli partiya üzvləri, nümayəndələri bununla bağlı dindirilmişdi, yəni ifadələrə alınmışdı, amma sonradan İş elə getdi gedər gəlməzə və orada da qaldı. Bu bir daha mənim dediyimi əsaslandırır ki, yəni burada ola bilsin siyasi qərarlar var, nəinki hüquqi qərarlar. Siyasi qərarlar da olanda hüquq mühafizə orqanları heç bir addım atmırlar. Yəni təəssüf ki, dövlətimizin reallığı budur.